Deməli, bizim bugün mövzumuza uyğun olaraq bu malın ödüdür. Mal, yəni inəyin ödü. Bəli. Ödü yəni. Oynaq ağrılarında mükəmməl bir təsiri var. İstəyir idman travmalarında, istəyir artrozlarda, istəyir oynaqla, qalça oynaqlarında, koks artroz deyirik bunların ağrılarında və müalicəsində. Dizlərin yaşla əlaqədar olaraq deformasiyasında və artrozların əmələ gəlməsində. Sonra bursit deyirik, bursit. Topuğun iltihablaşması. Bəli. Məsələn, ayaq burxulandı eləyəndə, məsələn, görürsünüz, topuq şişdisə, ayaq bu şişir və burada güclü ağrılar əmələ gəlir. Sonra çiyin oynaqlarının, dirsək oynaqlarının, ümumiyyətlə deyərdim ki, oynaqların həm artrozlarında, həm deformasiyalarında, həm də kəskin ağrılarında. Bax, bu mal ödü ilə masaj olunur və yaxud da kompres olunur. Bəli. Deməli, bir neçə üsulları var bunun. Tutalım ki, məsələn, diz oynağının ağrılarında biz öddən necə istifadə edə bilərik? 5-6 qat zona götürürük, yəni Bəli. Marli. Təəssüf ki, Azərbaycan dili artıq hamı unudur, hamı marli deyir, amma elmi adı zuna, zunadır, zuna. Zuna, bəli. 5-6 qat götürürük bəli. Bunu, bəli. Bundan biraz tökürük bunu, hopdururuq, tam da olaraq belə deyərdim ki, suyun içində eləmirik. Hopdurmaq, hopdururuq bəli. Və bunu axşamdan dizimizə qoyuruq. Üstündən bizdə ümumiyyətlə kompres eləyəndə həmişə üstündən kulyonka və yaxud da ki, streç kulyonkaları qoyurlar. Bu məsləhət deyil. Mən ümumiyyətlə onun heç vaxt tərəfdarı olmamışam. Pergament kağızı istifadə edə bilərsiniz. Məsələn, bizdə bazarlarda kulyokçu olur, belə qəhvəyi rəngdə. Bax, onun özündən istifadə edə bilərsiniz. Üstünə pergament kağızı, yəni yağ kağızı dediyim, bildiyimiz kimi, ondan qoyuruq və üstündən bağlayırıq. Çox nadir hallarda bəzən dəri allergiyası verə bilir. Çox nadir hallarda verir. Buna görə də birinci dəfə istifadə edəndə gecədən səhərə qədər saxlamayaq. Belə deyək ki, birinci dəfə istifadə edəndə gündüz istifadə edək, qoyaq, bağlayaq. 1-2 saatdan sonra baxaq, görək dəridə qızarma yoxdursa, bunu başqa günlər gecə bağlayıb səhərə qədər də bundan istifadə edə bilərik. Bütün oynaq ağrılarında çox faydalıdır. Sonra daban şporu kimi dediyimiz daban mahmızı. Bəli. Bu da hamıya bəllidir. Daban mahmızı necə olur? Dabanda əlavə bir sümük çıxıntısı olur. Biz bunu xəstəni göndəririk rentgenə və burada sümük çıxıntısını görürük ki, burada balaca məməyə bənzər sümük çıxıntısı olur. Və bu da çox kəskin ağrılar verir. Elə bir zaman güclü ağrılar verir ki, insan ayağını yerə basa bilmir ağrının şiddətindən. Bax, həmin daban şporunun müalicəsində də çox gözəl təsir edir. Axşamdan yenə 5-6 qat marliyə hopdururuq, ayağımıza qoyuruq. Üstündən pergament kağızı qoyub bağlayırıq, səhər duranda da açıb atırıq. Və bunu təxminən 10 gün, 15 gün, 20 gün, hətta bir ayda belə eləyə bilərsiniz. Mən deməzdim ki, bu şüporu aradan qaldırır. Yəni, şüpor olduğu yerində qalır. Amma şüporun iltihablaşmasını götürdüyündən şüporun ağrısı olmur. Yəni, mahımızın ağrısı heç vaxt olmur. Və yaxud da 3 ay, 5 ay, 1 il sonra yenə əmələ gələndə yenə bundan istifadə eləyə bilərsiniz. Çox rahat şəkildə istifadə eləyə bilərsiniz bundan. Sonra öddən başqa cürə necə istifadə edə bilərik? Deməli, diz oynaqlarında, ümumiyyətlə topuqda, diz oynaqlarında, elə əl baş barmaqlarında, ayaq baş barmaqlarının ağrılarında, deməli, qoyun quyruğu ət maşınından çəkilir. Bəli. Bəllidir ki, oynaq ağrılarına uyğun, oynaq nahiyyəsinə uyğun miqdarda çəkilir. Tutalım ki, məsələn, diz oynaqısı 50 qram bəs eləyir. Həmin bax bu öddən quyruğun üzərində damızdırılaraq qarışdırılır və bəlli bir kütlə əmələ gələndən sonra ki, artıq ondan sonra tökəndə ətrafa yayılır və həmin o quyruğu da dizə qoyub bağlayanda və yaxud da çiyin ağrılarında, çiyinə qoyub bağlayanda, dirsək ağrılarında, revmatoid poliartritin kəskin ağrılarında, boyun ağrılarında, kürək ağrılarında və bel radikulit ağrılarında da həmin o quyruğu qoyuruq, yenə üstündən bağlayırıq, yenə onu nə qədər istəsəniz saxlaya bilərsiniz. Mən deyərdim ki, 2 gün. İstəsən saxlaya bilərsiniz və bunun çox gözəl təsiri var. Deməli, bəzi insanlar var ki, onların dərsi çox həssas olur. Bəli. Yəni, ona biz öd vuran kimi həmən qızarır. Bəli. Çünki mən bu görürəm, mən adət, məsələn, qarazirək masajı ilə bəzi insanlara yazırım, elə insanlar qarazirək dərsini vuran kimi qızarır. Bəli. Onda biz nə edirik? Həssas öd, həssas dəri varsa, onda nə edirik? Deməli, həmin bil götürürük öddən bir hissə və
həmin götürdüyümüz hissə qədər də qliserin götürürük. Bəli. Bunları bir-birinə qarışdırırıq və ondan sonra biz ağrı nahiyəmizi masaj edirik. Bax, bu zaman həssas dərilər də ödün faydalı xüsusiyyətlərindən faydalana bilir. Sonra ekzemaların müalicəsində qulaq çöpünü batırırıq ödə, ekzema olan nahiyəyə gündə bir 4-5 dəfə nazik qatını çəkirik. Gündə 4-5 dəfə. Və bunun ekzemalara da, dəri yaralarına da çox gözəl təsiri var. Bunu da eləyə bilərsiniz. Hətta bəzi xanımlar bunu sifətlərinə də vurur. Düz sifətə vuranda bu kosmetolog nəzarət altında vurulsa yaxşı olar. Sızanaqlara, səpkilərə, ləkələrə, bunlara vururlar. Deməli, ödü daxilə qəbul eləməyin faydası nədir? Öd bildiyimiz kimi həzmdə iştirak eləyir və insanın ödündə əmələ gəlmiş poliplər, daşlar, öd kisəsinin və öd yollarının qalınlaşmasının səbəbi insan bədənində əmələ gəlmiş ödün azlığıdır. Bəli. Və az bir öd, əgər əmələ gəlirsə, öd qatılaşır, yaxşı axın vermir və bu zaman ödün tərkibində xolesterin hissəcikləri artır. Və bunlar öd divarına çöküntü verir və bu zaman poliplər əmələ gəlir. Bəzi insanlar gedir polip görən kimi ödünü çıxartdırır. Yəni, ödü çıxartmaq da belə işin həlli deyil. Çünki öd istehsalında azalmalar var. Bax, bu zaman ödü daxilə qəbul eləyirlər. Müəyyən məsələ üçün müəyyən miqdarda su ilə qarışdırır, içir. Burada nə nəticə alır? Bu, ödü daxilə qəbul eləyəndən sonra öd gedir bağırsaqlarda əmilir, geriyə sorulur və gəlir artıq qaraciyərdə öd istehsalına təkan verir. Öd yaranması yenidən bərpa olunur. Normalda insana 1 litr öd həzmində iştirak edirsə gün ərzində, bu öd qatılığından əziyyət çəkən insanlarda yarım litr, bəzən 300-400 qram olur və biz buna əlavə olaraq öd içməklə təkan veririk, ödün miqdarını artırırıq və öd durğunluğunu aradan qaldırırıq, öd yollarının spazmı aradan qalxır, Bəli. Poliplər geriyə sorulur əksinə və daş əmələ gəlmir. Boyun ağrılarında, kürək ağrılarında, bel ağrılarında çox gözəl təsir edir, çox gözəl. Masaj edir, bax, bunu, biraz az bir tutalım ki, məsələn, yarım hissə öd, yarım hissə qliserin götürürük, bir-birinə qarışdırırıq və bundan masaj eləyirik. Boynu masaj eləyirik, kürəyi masaj eləyirik, beli masaj eləyirik. Yenə də dediyim kimi, çunaya hopdurub qoyub üstündən bağlayırıq. Çox gözəl, yumuşaldıcı olaraq gözəl təsir edir, ağrıları da aradan qaldırır. Bir şey soruşum, uşaqlarda bunu tətbiq etmək mümkündür mü? Əlbəttə olar, əlbəttə olar. Ümumiyyətlə, uşaqlarda bel ağrıları, belə oynaq ağrıları çox az olur. Bəzən, məsələn, bu uşaqlar biraz əvvəl bursitlərdən falan danışdıq. Travmalar daha çoxdur. Bəli, məsələn, futbol oynayanda travma alır, belə kimi hallar olur. Bəli, travmalar zamanında istifadə edə bilərlər. Ev aptek, mən deyərdim ki, bax, ev aptek. Bəli, bəli. Yəni, ilkin olaraq, birinci növbədə oynaq ağrılarına həmən çatan bir şey vasitələrdən biri öddür, istifadə eləmək lazımdır. Mən, məsələn, kimə deyirəm, görürüm, təəccüblənir. Çünki niyə? Biz ödü həmişə atmışıq. Bəli. Yəni, mal kəsilib, öd varsa həmən atmışıq. Hətta mən, məsələn, Naxçıvandanam. Naxçıvanda ödün üstü işte tüt-tüt eləyib sonra atırlar. Mənasını deyək, mən bilmirəm. Yəni, o dərəcədə görəm ki, təhlükəli bir şeydir. Bir dənə, məsələn, öd haqqında məlumat verin. Ödün tərkibində taurin var. Taurin. Taurin nədir? Taurin, bax, bu enerjili içkiləri ki var. Enerji içkilərindən ən əsas hissələrindən biri taurindir. O sintetik taurindir. Yəni sintetik yoldan alınmış taurindir. Bunun içərisində isə təbii taurindir. Yəni əgər biz ödü su ilə qarışdırıb içəriksə, öd durğunluğunda, öd qatılığında, öd poliplərində müalicəsi zamanı biz bundan içəriksə, əgər həzimsizlikdə, köpdə, onda biz həmin taurini də daxilə qəbul etmiş olarıq və o taurinin enerji verici enerjisindən də istifadə edə bilərik. Faydalana bilərik. Bəli, təşəkkür edirəm.